Axşamınız xeyir, iyunun 3-ünə cinayət işində xəbər vaxtıdır. İyunun 3-ündə saat 17 radələrində Azərbaycan Xəzər Dəniz Gəmiçiliyinin zırh gəmi təmiri və tikinti zavodunun 61 saylı üzən transəsində təmir işləri aparılarkən zavodun 5 əməkdaşı qazdan zəhərlənib. Qeyd olunub ki, üzən tərsanədə işləyən 4 işçidən səs gəlmədiyini görən növbədə duran Yolçiyev Namiq Əlioğlu həmkarlarının arxasınca tərsanənin balansındakı nasos bölməsinə daxil olub, lakin o da qazdan zəhərlənib. Əraziyə Fövqəladə Hallar Nazirliyinin xüsusi briqadası cəlb olunub, hadisənin baş verdiyi yerdən 5 nəfərin Səfərəliyev Tural Şahbəddin oğlu, Şahbazov Orxan Zaur oğlu, Yolçiyev Namiq Əlioğlu, Ağayev Teyyub Eyyub oğlu, Məmmədov Samit Abdulvahab oğlunun meydi çıxarılıb. Hadisənin baş vermə səbəbləri haqqında araşdırmalardan sonra daha ətraflı məlumat veriləcək. Xəzər Dəniz Gəmiçiliyinin Qapalı Səhmdar Cəmiyyətinin Zığ Gəmi Təmiri və Tikinti Zavodunda 61 saylı üzən tərsanəsində zavodun 5 əməkdaşının ölməsi faktı ilə bağlı Baş Prokurorluğun Kriminalistika və İnformasiya Texnologiyaları İdarəsində araşdırma aparılır. Bu barədə Baş Prokurorluğun Mətbuat Xidmətinin yaydığı məlumatda bildirilib. Hazırda prokurorluq əməkdaşları tərəfindən Fövqəladə Hallar Nazirliyinin xüsusi riskli xilas etmə və xidmətinin əməkdaşlarının iştirakı ilə hadisə yeri müayinə olunur, eləcə də digər zəruri prosessual hərəkətlər icra edilir. Nəticə barədə ictimaiyyətə əlavə məlumat veriləcək, deyə Baş Prokurorluğun yaydığı məlumatda qeyd olunub. Abşeron rayonunda 1994-cü il təvəllüdlü Talih ailə münaqişə zəminində yaranan mübahisə zamanı həyat yoldaşı Ramiləyə xəsarət getirib. Hadisə bu ilin yanvarın 16-sında Abşeron rayonunun Masazır qəsəbəsi yeni məhəllədə baş verib. Talih fərdi yaşayış evində arvadı Ramilənin istifadəsində olan mobil telefon aparatı ilə WhatsApp proqramı ilə sosial şəbəkələrə daxil olduğuna görə şifahi irad bildirdikdə həmin səbəbdən ailə daxili münasibətlər zəminində aralarında yaranmış mübahisə əsnasında onun üzərinə hücum edib. Onu qəsdən əl yumruq zərbələri ilə sifət və baş təpik zərbələri isə qarın və bədənin müxtəlif nahiyələrinə ardıcıl zərbə vurub. Hadisəni törədən Talihin barəsində Cinayət Məcəlləsinin 128 qəsdən sağlamlığa xəsarət yetirmə maddəsi ilə ittiham elan edilib. Cinayət işi üzrə təqsirləndirilən şəxs qismində ifadə verən Talih ona elan olunmuş ittiham üzrə özünü təqsirli bilib. O bildirib ki, Ramilə ilə 2015-ci ildə ailə həyatı qurub, bircə nikahdan 2 az yaşlı övladı var. Yanvarın 16-sında saat 11 radələrində yaşadığım evdə olarkən Ramilənin istifadə etdiyi mobil telefonunda WhatsApp proqramı ilə statuslara baxdığı üçün bu səbəbdən ona qısqanaraq aramızda sözlə mübahisələrimiz yarandı. Baş vermiş mübahisə zamanı əsəbləşərək Ramilənin sifət və baş nahiyələrinə yumruq vuraraq onu döydüm. Bundan sonra Ramilə baş verənlərlə bağlı Daxili İşlər Nazirliyinin 102 xidmətinə məlumat verdi, deyə təqsirləndirilən şəxs ifadəsində göstərib. Bu cinayət işinə Abşeron rayon məhkəməsində baxılıb, məhkəmə təqsirləndirilən şəxsin zərər çəkmişlə barışmasını, zərər çəkmiş şəxsin ondan şikayətçi olmamasını nəzərə alıb. Bu səbəbdən Talihin barəsində olan cinayət təqibinə xitam verilib, o cinayət məsuliyyətindən azad edilib. Müdafiə Nazirliyində 143 milyon manatlıq mənimsəmə faktı ilə bağlı müxtəlif hərbi hissələrdə çalışmış daha 2 maliyyə xidmətinin rəisi həbs edilib. Dövlət Təhlükəsizlik Xidmətində aparılan cinayət işi üzrə çərçivəsində müxtəlif hərbi hissələrdə maliyyə xidməti rəisi vəzifəsində çalışmış Cəbrail Orucov və Vahid Novruzlu təqsirləndirilən şəxs qismində cəlb ediliblər. Onların hər ikisi barəsində Cinayət Məcəlləsinin 179.4,
xüsusilə küllü miqdarda mənimsəmə maddəsi ilə ittiham elan edilib. Dövlət Təhlükəsizliyi Xidmətinin İstintaq Baş İdarəsi tərəfindən sabiq maliyyə xidməti rəisləri barəsində həbs qətimtən tədbirinin seçilməsi ilə bağlı məhkəməyə vəsadət verilib. Bakı Hərbi Məhkəməsi tərəfindən hər iki şəxs barəsində 4 ay həbs qətimkən tədbiri seçilib. Hər iki şəxs istintaqı və məhkəmə baxışı davam edən İşlər üzrə dövlət büdcəsinə dəymiş ziyanı hazırda ödəmədiyi üçün barələrində hüquqi məsuliyyət tədbirləri görüldüyü məlum olub. Naxçıvanda restoranda ofisiant işləyən qadın bıçaqlanıb yaralanan insident zamanı həmin restoranda ofisiant kimi çalışan Beyləqan şəhər sakini 1995-ci il təvəllüdlü Nərmin Musa qızı Quliyeva bıçaqlanıb. Naxçıvan Muxtar Respublikası xəstəxanasının travmatologiya şöbəsinə yerləşdirilən zərər çəkənin vəziyyətinin orta ağır olduğu bildirilir. İlkin məlumata görə hadisəyə səbəb restoranda masaları toplamaq üstündə olub, hadisəni törədən Burhan Mustafa oğlu Qaraca saxlanılıb. Faktla bağlı araşdırma aparılır. Bakının Xəzər rayonunda bıçaqlanma hadisəsi baş verib, hadisə Şağan qəsəbəsində qeydə alınıb. 2005-ci il təvəllüdlü Məmmədov Əlsakit Elşər oğlu küçədə qohumu tərəfindən bıçaqlanıb. Zərbə onun ürəyinə tuş gəlib, xəstəxanaya çatdırılan Məmmədov hazırda cərrahiyyə əməliyyatı edilib. Faktla bağlı araşdırma aparılır. Pirallahı rayonunda bıçaqlanma hadisəsi baş verib, 1987-ci il təvəllüdü Həsənov Ramil Vilyeviç küçədə tanışı ilə əlbəyaxa olan zaman bıçaqlanıb. Yaralı Sabunçu tibb mərkəzinə yerləşdirilib, fakt araşdırılır. Dünən gecə saatlarında İsmayıl rayonunda bıçaqlanma hadisəsi olub, 31 yaşlı Mərhəmət Quliyev aralarında yaranan mübahisə zəminində 1985-ci il təvəllüdü Namiq İbrahimova bıçaqla xəsarət yedirib. Faktla bağlı araşdırma başlanılıb, izahat alınıb və xəstəxanalar bağlı ekspertiza təyin olunub. Şəmkir rayonunda keçirilən toy mərasimlərindən birində mübahisə qanla bitib. Bu zaman qonaqlardan birinin bıçaqla xəsarət yetirilib, yaralı xəstəxanaya çatdırılıb. Mübahisə zəminində bıçaq xəsarəti alan 1968-ci il təvəllüdü Mustafa Zeynalovdur. Onun vəziyyəti kafi qiymətləndirilir. Araşdırmalarla Mustafa Zeynalova toy mərasimində həmkəndlisi 2005-ci il təvəllüdü Qafar Abbasovun xəsarət yetirməsi məlum olub. Şübhəli şəxs saxlanılıb, araşdırmalar davam etdirilir. Yasama rayonunda da 26 min manatdan çox pul dələcilik yolu ilə almaqda şübhəli bilinən qadın saxlanılıb. Yasama rayon polis dairəsinin 29-cu polis şöbəsi əməkdaşlarının keçirdiyi tədbirlərlə bir nəfər şəxsin 26.365 manat pulunu dərəcəci yolu ilə alınmaqda şübhəli bilinən 1978-ci il təvəllüdü qadının barəsində cinayət işi başlanılıb. Faktla bağlı araşdırma aparılır. Şəki rayonunda yaşayış evində partlayış baş verib, hadisə Baş Göynük kəndində qeydə alınıb. Belə ki, partlayış zamanı 2 nəfər 1946-cı il təvəllüdü Seyidov Mərhəmət Mehraloğlu və 1952-ci il təvəllüdü Seyidova Güllü Həmid qızı yanıq xəsarətləri alıblar. Yaralılar Şəki rayon mərkəzi xəstəxanasına çatdırılıblar. Faktla bağlı araşdırma aparılır. Gədəbəydə vaz aşıb xəsarət alan var. Rayon sakini 1985-ci il təvəllüdlü Elbəyi Cəfərovun idarə etdiyi vaz 21015 markalı avtomobil idarə etmədən çıxaraq aşıb. Qəza nəticəsində sürücü və onun həyat yoldaşı 1995-ci il təvəllüdlü Cəfərova həmçinin az yaşlı övladına xəsarət alıb. Zərər çəkənlər öncə rayon xəstəxanasına, sonra isə Gəncə şəhərində yerləşən xəstəxanalardan birinə yerləşdirilib. Onların vəziyyəti qənaət bəxş və kafi qiymətləndirilir. Faktla bağlı araşdırma aparılır. Yasamalda intihar hadisəsi baş verib, hadisə Yeni Yasamalda Əsəd Əhmədov küçəsində qeydə alınıb. 2003-cü il təvəllüdlü Məmmədzadə Zərifə Bəhrəm qızı özünü 12-ci mərtəbədən atdığı bildirilir. Faktla bağlı araşdırma aparılır. Vəkillər Kollegiyasının Bir Salih Hüquq və Məsləhətxanasının sabiq müdürü Sümbülə Əliyevanın barəsində olan cinayət işi üzrə məhkəmə prosesi keçirilib. Bakı Ağır Cinayətlər Məhkəməsində hakim
Mahmud Ağalarovun sədrliyi ilə keçirilən prosesdə şahid qismində hazırda vəkil işləyən Könül Əliyeva ifadə verib. O bildirib ki, Sümbülə Əliyevanı tanıyır. Hər ay əmək haqqımızı alırdıq. Hesabatlarımızı verirdik. Ödəməyən əmək haqqımızı büroda qalıb. Mən ordenləri təqdim elədim. 697 manat mənə veriləsi pul qalıb. Dedilər, bunlar Sümbülə xanımın vaxtında olub. Ödəyə bilmərik. Heç bir şikayətim yoxdur. Ancaq ödənilməyən məbləğin Dövlət Sosial Müdafiə Fonduna çatacaq hissəsini ödəsinlər. Gələcəkdə təqaüd alanda hesablansın. 59 müqavilə üzrə pulumun bir hissəsi ödənilib, deyə Könül Əliyeva qeyd edib. Digər şahid qismində ifadə verən vəkil Rauf Abdullayev bildirib ki, Sümbülə Əliyevanı çoxdan tanıyır. 2007-ci ildən həmin büroda işləyirəm. Rauf müəllim təqaüdə gedəndən sonra Sümbülə xanım müdür oldu. 2018-ci ildə Sərdar müəllim müdür gəldi və bizə dedi ki, Sümbülə xanımın dövründə olan müqavilələri mənə gətirməyin. Mən qəbul etmirəm. 60 müqavilə üzrə 5140 manat mənə ziyan dəyib. Ancaq müstəntiq özü bildiyi şeyləri yazdı. Mənim heç bir iddiam yoxdur, deyə Rauf Abdullayev qeyd edib. Növbəti şahid Mehman Abbasov qeyd edib ki, büroda 100-dən çox müqaviləsi olub. Bəzən icra hakimiyyətindən müqavilə olan işlərə görə pullar ödəyirdilər. Hər ay 700-800 manat pul alırdım. 2018-ci ildə Dövlət Sosial Müdafiə Fonduna verdiyim sorğuya cavab verdilər ki, 2014-2016-cı illərdə bir saylı hüquq məsləhətxanasından heç bir ödəniş olmayıb. Vətəndaşlarla imzaladığım müqavilələrin pulunu almamışam. 19.040 manat pulum ortada itib. 11.379 manat mənə çatmalı idi. Mən əslində zərər çəkmiş olmalıyam. Vəkillər kollegiyası əslində zərər çəkən deyil, deyə şahid ifadəsində göstərib. Növbəti proses iyunun 6-sında davam edəcək. İttihama görə Sümbülə Əliyeva hüquq məsləhətxanasının vəkillərinin gəlirlərindən sosial sığortaları və pensiya fonduna ödəməli olan məbləği dövlət büdcəsinə köçürməyib və mənimsəyib. Cinayət işi üzrə 100 min manatdan çox olduğu bildirilir zərəri. İstintaq orqanı tərəfindən Sümbülə Əliyevanın barəsində Cinayət Məcəlləsinin 179.3.2 mənimsəmə külli miqdarda ziyan vurduqda maddəsi ilə ittiham elan edilib. Cinayət işi üzrə zərər çəkmiş qismində də Dövlət Sosial Müdafiə Fondu, İqtisadiyyat Nazirliyi yanında vergi xidməti, vəkillər kollegiyasının rəyasət heyəti tanınıb. Qeyd edək ki, 70 yaşlı Sümbülə Əliyevanın vəkillik fəaliyyəti barəsində elan olunacaq hökm qanunun qüvvəyə minənədək dayandırılıb.